iravan edebi Mədəni, iqtisadi, siyasi mühitlə bağlı bizim araşdırmaçı alim, filoloq üzrə fəlsəfə doktoru, Qərbi Azərbaycan icmasının üzvü Cəlal Allahverdiyev mənimlə həmsöhbət edəcək. Studiyada xoş gəlmisiniz Cəlaləmd. Salamlayıram sizi. Təşəkkür salam. edirəm bizimlə bərabər bu studiyada elə bu mövzunun özünün işıqlandırılması təsadüfdən deyil, çünki artıq qarşıda bizi möhtəşəm işlər gözləyir. E. Ancaq iqtisadi, siyasi mühitlə bağlı, mədəni irsimizlə bağlı, unudulmuş toponimlərlə bağlı bütün bunları bir araya gətirmək, ərsəyə gətirmək və işləri davam etdirmək yəqin ki, icmanın üzərində böyük bir məsuliyyət qoyur. İstəyirəm bax bu barədə qısa bir söhbətimizi davam etdirək. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun. Bu gün həqiqətən də Azərbaycan Qərbi Azərbaycan mövzusu çox aktual bir mövzudur. Çünki 44 günlük müharibədən sonra ə, Azərbaycanın dilbər köşəsi olan qədim Qarabağ torpağımızın işğaldan azad olunması əlbəttə ki, bizim bu gün tarixi torpaqlarımız olan Qərbi Azərbaycan məvzusunun gündəmə gətirilməsini zəruri etmişdir. Yəni bu təbii bir haldır. Çünki hələ vaxtilə deyirdik ki, Qərbi Azərbaycanın yolu Qarabağdan keçir. Bə yəni Qarabağ məsələsinin həll edilməsi, Qarabağ-ın işğaldan azad edilməsi Qərbi Azərbaycana artıq qayıdışın demək olar ki, bir e, e, yolunu mə'nəlləşdirir. Artıq təməl qoyuldu. Bəli, artıq təməl qoyuldu. Hı -hı. Yəni bu gün Artıq görürsünüz ki, Qərbi Azərbaycan icmasında da bu gündə çox böyük işlər görülür və dekabr ayının 24-də cənab prezidentin Qərbi Azərbaycan icmasının üzvləri ilə görüşündə də demək olar ki, bir proqram xarakterli mm -hmm. çıxış etdi və Qərbi Azərbaycanla bağlı məsələlərin hansı istiqamətdə aparılmasını, yəni tarixi torpaqlarımıza qaydışla bağlı ə, fikirlərini səsləndirdi və o proqram xarakterli çıxışında nələrin qarşıda e, görüləcək işlərin e, demək olar ki, konturlarını e, müəyyən etdi və bu istiqamətdə icmanın fəaliyyətinə uğurlar arzuladı. Sözsüzcə aydın məsələdir ki, biz tarixin müxtəlif dövrlərində ermənlərin bizə qarşı törət dişləri, o qətliamlar, departasiya soyqırım siyasəti ilə 2 əsırdan artıqdır ki, 220 ilə yaxındır ki, biz qarşılaşırıq. Yəni 1801-ci ildən müzubəri, eee, Qərbi Azərbaycan da yaşayan Azərbaycanlılar aydın məsələdir ki, Erməni vandalizmi ilə, Yelə. sadə dildə desək, üzə qalıbdır. Artıq 1801-ci ildən müzubəri Qərbi Azərbaycana yaşayan azərbaycanlıların soyqırma məruz qalması, deportasiya məruz qalması və sər mənəvi, fiziki işkencələrə məruz qalması artıq 44 günlük məharibədən sonra bir daha onu göstərdi ki, artıq yetər. Bəli. Yəni Qərbi Azərbaycanda Özünüz bilirsiniz ki, 1905-ci il hadisələri, 1918-20-ci dünya hadisələri, 1948-53-cü il hadisələri və nəhayət 194888-ci il hadisələri Qərbi Azərbaycandan Azərbaycanların öz tarixi torpaqlarından kütləvi şəkildə qovulması, yəni ki, artıq ermənlərin iç üzünü, onsuz da ermənlərin iç üzü hamımıza bəlli idi. Yəni bu ə, hadisələr onların iç üzünü ə daha, eee, doğru şəkildə, qabarıq hı. şəkildə artıq Baxın, göstərdi. Baxın cənab məm, siz deyirsiz ki, icmanın üzvləri ilə cənab prezidentin görüşündən sonra artıq vahid konsepsiya var da. Bəli. və ə, işçi qrup yaradılıb, iş görülməlidir. Bax bu işin əsasını nə təşkil edəcək? Nədir bax bu? İstəyirəm qısa da olsa deyim ki, o konsepsiya deyibdə. təsdiq olundandan sonra orada əslində tapmış o fəaliyyət istiqaməti, ə, ə, əlbəttə ki, özünü təqdim olundanda Yəni orada hamısı Bak, torpaqlara qayıdış yəqin ki, mütləq nəzərdə tutulur. Sözsüz Hata ki, biz də tarixi qaydış. torpaqlarımıza qayıtmalıyıq. Yəni ki, bunu cənab prezident də dəfələrlə, dəfələrlə vurğuladı və əminliklə qeyd etdi ki, biz öz tarixi torpaqlarımıza qayıtmalıyıq. Hətta bir tən gün e, yerli telekanallara müsahibəsində orada da dəfələrlə qeyd elədi ki, yəni bu bərpa olunmalıdır bu iş. Amma bir məsələyə istirəm diqqəti çəkək, çünki e, bir var e, terrorla cemaat insanları oradan e, torpaqlardan e, qovmaq bir də var mənəvi terror. Bu isə toponimlərin unudulması. Tamam, bax et, bizim doğrudur. tarixi adların yaddan çıxarılması, bilərəkdən, yəni onların aradan qaldırılması. Bax onları qaytarmaq necə mümkün olacaqma? Misal xanım, tarixin müxtəlif dövrlərində ermənlərin cənubi Qafqaza köçürülməsi sözsüz ki, e, Azərbaycan xalqının müxtəlif departasiyalara yəni tarixin müxtəlif dövrlərində soyqırımlara məruz qalmasına zəmin yaratmışdı. Və eyni zamanda təkcə soydaşlarımıza deyil, eyni zamanda milli mədəni dəyərlərimizə qarşı da çox böyük genisist siyasət təcrübəsi. Abidələr dağıdılıb, məscidlər dağıdılıb, adlar dəyişdirilib, dini ibadətgahlarımız ümumiyyətlə adların dəyişdirilməsi, toponimlərin dəyişdirilməsi nə geldikdə biz görərik ki, hələ çar Rusiyası dövründə toponimlərimizə qarşı o dərəcədə genosisi siyasəti həyata keçirilmədiyi bir vaxtda amma Sovet dövründə e, toponimlərimizə qarşı çox amansız şəkildə genosisi siyasəti həyata keçirildi. Yəni çox sürətli yəni, adlar dəyişirdi. Bəli, edişirdi. Sovet dövrü e, demək olar ki, bolşevizm pərdəsi altında ermənlərin xalqımıza qarşı e, yəni daha doğrusu himayədarlarının e, pəsrə altında, yəni onların himayədarları, əgər onlara o imkanları yaratmasaydı, sözsüzcə onlar bu cür genosist siyasətini deyə patatas keçirmək iqtidarında olmazdılar. Onlar təkcə bizim xalqımıza soydaşlarımıza qarşı deyil, eyni zamanda toponimlərimizə qarşı da çox amansız şəkildə genosist siyasət həyata keçirdilər. Sovet dövrü 1920-ci ildən 88-ci ilə qədər İrmanistanda bütün xalqımıza məxsus olan yer yurd adlarının dəyişdirilməsi prosesi hamısı Sovet dövründə baş vermişdir. Yəni sössüz ki, mərkəzin razılığı əsasında bunlar baş verirdi. Məqsədli şəkildə, planlı şəkildə elədir, planlı bunlar hal baş verirdi ki, yəni buranın yerli sakinlərinin, köklü sakinlərinin tarixin səhnəsindən izini silmək, amma bu əlbəttə ki, mümkün deyil, olan bir şey deyil. Heç vaxt tarixi nə pozmaq olmaz, nə də inkar etmək də, olmaz. Deməcəm, gəlin razılaşaq ki, ə, hər bir sənədin, hər bir tarixi ə, sübutun, araşdırmanın tərkibində də biz, bizə məxsus olan Kitab-ı Dədə Qorqudun özündə Göyçə Gölünün Oğuz qəhrəmanları qeyd hə? olunur. Görün hə? neçə yaşı var Kitab-ı Dədə Qorqudun. Demək ki, Qərbə Azərbaycanın tarixi kökləri yenə də Oğuzlarla bağlıdır məsələdə. Bəli, Dədə Oğuz yurdu. Əlbəttə, yəni bütün bunların əgər adları hələ də öz həqiqi ə, ə, əksini tapırsa xəritələr vasitəsilə dünya ölkələri özləri də xəritələr təqdim etdilər ki, e. Qərbi Azərbaycan tarixi Azərbaycan torpaqlarıdır. E. Yəni ordakı adlar da bunu sübut edir. Dünya areanasında Qərbi Azərbaycan mövzusu necə qarşılanır? İstəyirəm buna diqqət çəkək. Üsənxan, o bayaq dediyiniz sözünüzə güvvət olaraq bir şeyi mən xüsusi vurğulamaq istəyirdim ki, bax bu gün Qərbi Azərbaycanda o e, yer yurd adlarımızın hidronimlərin etnonimlərin oronimlərin hamısına diqqət yetirsək bəpisi tarixçi araşdırmaçıların, yəni bu sahədə araşdırmacı alimlərin əsərlərini qoyuruq bir qarağa. Bütün rus mənbələrinə, erməni mənbələrin özlərində diqqətlə nəzər saldıqda görəcəyik ki, onların özləri bir-biri ilə şəkildə təsdiq edirlər ki, ə, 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 öz əsərlərindəki bu yerlər həqiqətən də ə, o toponimlərin adları, onların əsərlərində əksini tapano, hidronimləri, etnonimləri, oronimlər, oronimlərin Hı -hı. hamısı Azərbaycan xalqına, yəni türklərin məxsus Azərbaycan türkələrinə yed kürd adlardır. Bunu bəli. biz ki demirik. Bunu e, digər millətlərin araştırmaçıların müxtəlif dövrlərdə Qafqaza səyahət edən, məsəl üçün Ivan Şopenin, elə erməni e, müəllifi e, e, Qırqodyanın və eləcə də digərlərinin e, əsərlərinə diqqətlə nəzər salsaq, elə Qafqazski kalendarın və digər bəli, bəli. rus dilli mənbələrin diqqətlə nəzər saldıqda görəcəyik ki, onların özləri bunu təsdiq edir. Yəni e, ola bilər ki, e, biz Bu gün misal üçün Qərbi Azərbaycan mövzusunun bir aktuallıq kəsb etməsi e, müəyyən sahələrdə bizim e, beynəlxalq aləmdə deyək B elə həmin müəlliflərin əsərlərinə istinad edərək özümüzün haqq səsimizi, özümüzün tarixi torpaqlarımıza sahib olmaq haqqımızı bəli, beynəlxalq bəli. ictimaiyyətə çatdırmağa çox, çox geniş bir, şəkildə imkan əslində verir. Əslində çox bir təzadlı məsələdir. Dünya ictimaiyyəti artıq bilmir məsələni. Bəli. Hətta Fransa hökuməti özü xəritə təqdim etmişdi. O xəritənin özündə də coğrafi baxımdan Qərbi Azərbaycan torpaqları Azərbaycan türklərinə məxsus olan torpaqlardı. Ancaq yenə də regionda hava dadlıq etməyə çalışırlar. Bax bu bir qədər A adi sənə onlar da onlar həmişə çalışıblar ki, regionda öz yenə də o himayədarların belə himayədarlarının o ideologiyasına ə, müəyyən o strategik Mərcan Tirkin düşüncələrinə uyğun olaraq hərəkət edirlər. Artıq ə, gecdi, mümkün deyil. Nə o dövr o dövr deyil. Bəli. Artıq zaman dəyişib, dünya dəyişib, dünyada yeni siyasi proseslər dəyişibdi. Yəni artıq bu gün Cənubi Qafqazda ermənlərin o keçmiş dövrlərdəki kimi hegemonluq edəcəyi mümkün deyil. Onların öz Cərkin məcrirli niyyətlərini həyata keçirmək istəkləri bu heçcür baş tutan şey deyil. Artıq Ermənlər e, 44 gündük müharibədən sonra tarixin elə bir nokautuna düşüblər ki, onlar bir də demək olar ki, baş qaldırmaqları qeyri-mümkündür. Bəy axı siz tarixlə sadaladığınız deportasiya döməninin dövründə insanların öz torpaqlarından, dədəbaba yurdlarından çıxarılması, repartasiya, yəni yenidən qaydışını bu hüququ gündəmə gətirə bilərmi? Yəni siz icmanın üzvüsünüz və yəqin ki, bu sakinlərlə daha sıx əlaqəli olan insanlarsınız. Onların rastlaşırsınız, onları eşidirsiz. Qayıda bilərmi bizim sakinlər ora? Çünki illərlə, hətta Qarabağ problemi dövründə də belə dərbi Azərbaycan mövzusu heç vaxt səngimirdi. Ora qayıtmaq istəyən, hələ də oran, orada yaşamaq istəmək eşqi ilə alışıb yadan insanlarımız indi də var. Varmı belə bir reallıq? İnsan hüququnu bərperə edə bilərmi? Var ki, bu gün dövlət səviyyəsində cənab prezidentin qarşıya qoyduğu məqsədli ə, yönlü siyasət, elbetde ki, Qərbi Azərbaycan izmasının qarşısında qoyduğu o ə, ə, məsələlər bu gün elbetde ki, bizim öz tarixi torpaqlarımıza dönüşün bir necə deyək, başlanğıcı hesab etmək olar. Hı -hı. Yəni tarixə də nəzər salsaq görərik ki, tarixin müxtəlif dövrlərində, yəni Azərbaycanlıların elə 1918-ci ildə dər Azərbaycan da demək olar ki ermənlərin azərbaycanlılara qarşı toy etdiyi soyqırım siyasətinin nəticəsində bir nəfər də olsun demək olar ki azərbaycanlı qalmamışdı. Hamısı Ələdi. kütləvi şəkildə, total şəkildə öz tarixi topaqlarına. Sonradan ermənlər öz adına, yəni Ermənistan erməni, erməni sakinlərinin soyqırımı kimi təqdim etmək istəmişdilər. Xatırlayırsınız? Bəli, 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 tamamilə doğrudur. Yəni sonra Sovet hakimiyyəti qurulduqdan sonra yerə qərb Azərbaycanı tərk etmiş soydaşlarımız Sovet hökumətinin ədalətli bir hökumət olacağına inanıb. İlandılar. Geri qayıtdılar, amma düzdür, bir qismi geri qayıtdı və təzədən öz doğma yurtlarında ermənlərin məskunlaşdığını görüb təzədən Ermənistanı öz doğma yurt yuvalarını tərk etməyə məcbur oldular, amma bir qismi də deyək, müəyyən həmin o erm kəndlə öz torpaqlarında erməni şovinizmi əhatəsində yaşayıb yaratmağa, yəni e, meyl göstərdilər. Bu qeyri-real görünə bilər, amma bu, bu belə idi. E, dönüş, mən inanıram ki, baş tutacaqdır bu qayıdış. Mən inanıram ki, baş tutacaqdır. Çünki e, heç bir vaxt e, yersiz, həmişə bilirsiniz ki, ermənilər yersiz gəldi, yerini qaç prinsipində işləyir. Işte, Əlbəttə. istifadə ediliblər və, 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 və artıq bu yersiz gəldi, yerli qaç prinsipi nə də yer qalmayıbdı. Demək olar ki, artıq Ermənlərin özü artıq yersiz kimi qaçmaq məcburiyyətindədirlər. Bax bu gün Ermənistanda olan vəziyyətə diqqətlə nəzər salsaq görərik ki, şəhərlər hamısı görürsünüz Bom boşdu. Heç kim yoxdu. Ermənistanda demək olar ki, həyat tamamilə ölübdi, sönübdi. Artıq bu gün tarixi zərurət gerbi Azərbaycana ə, öz tarixi sakinlərinin Kök qaydışının nə, ə, minbit şəraitini yaradıb da. Yəni bu artıq qaçılmazdır. Bu dönüş artıq qaçılmazdır. Əslində cəlil müəmmə elə qaydışın kökündə də bu dayanır. Biz Ermənistan dövlətindəki erməniləri sıxışdırmaq yox. Orda boş qalan ərazilərdə məskunlaşmaq, tariximizi bərpa etmək prinsipə əsasında hərəkət etməyi öndə tutmuşuq. Yəni bu bir qədər qeyri-real görünə bilər ki, Ermənistan ərazisində Azərbaycan sakinləri necə dönüb orada qayıdış edib yaşaya bilər. Amma söhbət ondan gedir ki, bu kəndlər boşdur. Ərazilər tamamilə boşaldılıb. İnsan yaşayışı yoxdur, dağıdılıb, amma halbuki bu doğrudan da hüquqi cəhətdən Qərbi Azərbaycan sakinlərinə məxsus olan ərazilərdir. Və sözsüz ki, bu tarixə ədaləti bərpa etmək üçün əgər işçi qrup yaradılıbsa, vahid konsepsiya varsa, iş davam etdiriləcək və biz əminik ki, cənab prezidentin qarşıya qoyduğu məqsəd hətta artıq yol xəritəsində öz əksini tapmışdır. Bundan sonra da bu işıqlandırılacaq və biz çox təşəkkür edirik ki, bizimlə bərabər. Qısa da olsa biz bu yəni bu bir məsələ ekskursiya etdik. Əlavəniz varsa buyurun. E, heç bir əlavəm yoxdur. Mən də sizə təşəkkür edirəm və mən e, o gün arzulayıram ki, e, gün o gün olsun ki, belə gözəl studiyalarda Qərbi Azərbaycanı qaydaçımızın zəfərini qeyd eləyək. İnşallah. Lütfən, mütləq, mütləq biz o günü görəcəyik və sizinlə bərabər bu studiyada söhbətimizi davam etdirəcəyik. Xatırladım ki, qonağım Araştırmacı alim, filoloji üzrə fəlsəfə doktoru, Qərbi Azərbaycan icmasının üzvü Cəlal Allahverdiyev idi. Biz çox aktuallaşan və dünya iqtisaiminin diqqətinə səbəb olan Qərbi Azərbaycanın ictimai-siyasi, mədəni həyatında toponimlərimizin unudulması, mədəni və digər tərcəh haqqında söhbətimizi davam etdirdik.